Sumqayıt şəhər 48 nömrəli Körpəli Ervi uşaq bağçasında da Zəfər günü ilə bağlı tədbir keçirilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Balaca fidanlar şəhidlərin stendlərinin önünə çiçəklər düzüblər. Tədbirdə maraqlı ədəbi kompozisiyalar nümayiş etdirilib. Milli ruhda şiirlər söylənib, mahnılar oxunub, rəqslər edilib. İgidlərimizin vətən müharibəsində göstərdiyi şücaətlər körpə fidanlar tərəfindən məharətlə səhnələşdirilib. Ən yüksək zirvələrə Azərbaycan bayrağı sancılıb. Bağçanın müdiri Vüsalə Qədəşova belə möhtəşəm tədbirdə iştirakçılarına görə balacalara təşəkkürlərini bildirib. Şəmistan Fikrətli, Ramiq Abbasov, Dünya TV.